Salam əziz izləyicilərim, xoş gördük hər birinizi. Bugünlər mən çox möhtəşəm, çox gözəl bir tort hazırlayacağım. Arı pətəyə tort hazırlayacağım. Hazırlamağa keçmədən öncə kanalıma dəstək üçün abunə olub bəyənməyi unutmayın və videolarımı sonuncan izləyin. İndi isə keçək hazırlanmasına. Hazırlamaq üçün 4 ədəd yumurta, 2 stəkan şəkər tozu, və bir bağlama şəkərli vanil əlavə edib mikserlə yumurtalar ağarıncaya dək qarışdırıram. Artıq yumurtalar ağardı. Mikseri saxlayıb bir qazanın içərisinə 80 qram kərəyağı, 3 yemək qaşığı bal və 1 çay qaşığı çayni soda əlavə edib ocağın üstündə əriyincəyə dək qarışdırıram. Balla yağ yaxşı əriyib həll olundu. İndi isə hazırladığım yumurtanı əlavə edirəm. Əlimi dayandırmadan sürətlə qarışdırıram ki, yumurtalar içərisinə topalaşıb bişməsin deyə. Bu qaydada yumurtanın içərisində olan şəkər tozu əriyincəyə dək qarışdıraraq ocağın üstündə bişirirəm. Əlimlə şəkər tozunun əriyib ərimədiyini yoxlayıram. Artıq şəkər tozu əriyibdir. Gördüyünüz kimi heç bir şəkər tozu diri halda qalmayıb içərisində. İndi isə stəkan yarım un əlavə edib təkrar yenə ocağın üstündə bişirəcəm xəmiri. Xəmirin üzərində qabarcıqlar əmələ gəlincəyə dək ocağın üstündə qarışdıraraq bişirirəm. Artıq xəmirim hazırdır. Gördüyünüz kimi üzərində qabarcıqlar əmələ gəldi. Və təkrar yenə stəkan yarım un əlavə edirəm. Cəmi 3 stəkan un əlavə etmiş oldum. Artıq un qatmayacağım. Yenə təkrar qarışdırıram ocağın üstündə. Un yaxşı qarışıb həll olduqdan sonra 1 çay qaşığı çayni soda və 2 çay qaşığı sirkə əlavə edib 5 dəqiqə ocağın üstündə qarışdıram ki, xəmir toparlansın və ocaqdan götürüb bir gün gözlədirəm xəmiri ki, soysun, xəmir şirəsi özünü tutub bərkitsin deyə. Un qatmayacağım əlavə. Un qatarsam xəmirin içərisi arı pətəyə kimi çıxmayacaq. Artıq bir gün keçdi. Masanın üzərinə un səpib xəmiri əlavə edirəm. Gördüyünüz kimi xəmir çox gözəl, çox möhtəşəm bir xəmir alındı. Əlavə un qatma heç ehtiyac olmadı belə. Xəmirin içərisində olan şirə xəmiri bu cürünə yığır. Artıq mən kündələrimi kəsib toparladım. 10 ədəd kündə alındı və yağlı kağızın üzərinə un səpib xəmiri yayıram. Xəmiri yayarkən mütləq şəkildə yağlı kağızın üzərinə un səpib. Bu qaydada yaymaq lazımdır ki, həm rahat olur, həm də ki, yapışmır. Xəmiri yayarkən çox nazik olmamasına diqqət etmək lazımdır. Artıq yayıb bitirdim və biskvit qəlbi ilə xəmirin kənarlarını bu cürünə kəsirəm. Artıq xəmirləri toparlayıb kündə halına gətirirəm üzərinə ovuntu etmək üçün.
Artıq soba listini yerləşdirirəm və öncədən isitdiyim 200 dərəcəli sobada 5 dəqiqəyə bişirirəm. Qoşlar bişincəyə dək bişmiş krem hazırlayıram. Bişmiş krem üçün 1 stəkan süd, 1 stəkan şəkər tozu və 1 bağlama şəkərli vanil, 2 yemək qaşığı da un əlavə edib ocağın üzərinə qatılıncaya dək bişirəcəm. Artıq kremin bişib yaxşı qatıldı. Ocağın altını söndürürəm və bir banka qatılaşdırılmış süd əlavə edib kənarda gözlədərək soyudacağam. Bişmiş kremin soyuncaya dək karamel hazırlayıram. Karamel üçün bir banka qaynadılıb qatılmış süd və bir stəkan krem əlavə edib ocağın üstündə qarışdıraraq bişirirəm. Artıq karamel hazırdır. Karamel də ocaqdan götürüb soymanı gözləyirəm. Karamel soyuncaya dək 600 gram kərə yağını mikserlə ağarıncaya dək qarışdırıram. Kərə yağını mikserlə yaxşı qarışdırdım, ağardı və bişmiş kremi hissəsə əlavə edib mikserlə yaxşı qarışdırıram. Və kremim hazırdır. Çox gözəl bir krem alındı. Bütün tortlarda istifadə etmək olar. Bu arada korucularım da bişibdir. Gördüyünüz kimi eyni ağır pətəyinə bənzəyir. Korucuları kremləməyə başlayıram. Tortun altından bu cünlə krem yaxmaq lazımdır ki, korucular sürüşməsin deyə, kremləyərkən çox rahat krem çəkə bilək deyə. İlk korucu yerləşdirdim və üzərinə krem əlavə edib hər yerinə yaxşı yayıram. Kremi yaxşı çəkib bitirdim və hazırladığım karameli krem torbasından yığıb tortun üzərinə əlavə edirəm və hər tərəfinə yayacağım. Karameli də hər tərəfinə çəkib bitirdim və zövqə görə qoz ləpəsi əlavə edirəm və təkrar koji yerləşdirirəm. Bu qaydada bütün kojiları yığıram. Artıq sonuncu koji da yerləşdirirəm. 10 ədəd korucudan mən 7-sini istifadə etdim. 10 ədədi çox hündür alındığı üçün 7 ədədini istifadə edirəm. 2 ədəd korucu da üzəri üçün ovuntu hazırlamışam və tortun üzərini və kənarlarını kremləyirəm. Tortun hər tərəfinə krem çəkib bitirdim. Ən sonda tortun üstünə karameli əlavə edib yayıram. Artıq karameli də çəkib bitirdim. İndi isə hazırladığım ovuntu ilə tortun hər tərəfini bağlayıram. Tortun hər tərəfini ovuntu ilə örtdüm. İndi isə düşbərə xəmiri kəsəni tortun üzərinə yerləşdirib, biraz da aşağı doğru sıxıram ki, tortun üzərinə izi düşsün və şəkər pudrasını üzərinə hər tərəfinə səpirəm, bolluca səpirəm. Şəkər pudrasını hər tərəfinə səpib bitirdim. İndi isə düşbərə xəmiri kəsəni ehtimallıca götürürəm. Gördüyünüz kimi çox gözəl, çox mükəmməl bir effekt alındı. İndi isə daha da gözəlləşdirəcəm tortu. İz düşən hissələrə karameldən xətt çəkirəm. Eyni ilə arı pətəyi effektini verirəm.
Gördüyünüz kimi çox möhtəşəm bir effekt alındı. Super tort alındı. Eyniylə arı pətəyinə bənzədi. İndi isə şəkər xəmirindən hazırladığım arıları tortun üzərinə yerləşdirirəm. Arılar torta bir başqa gözəllik qatdı. Və budur, tortum artıq hazırdır. Çox gözəl, çox möhtəşəm bir tort alındı. Görünüşü qədər dadı da möhtəşəmdir. Hər kəs hazırlasın. Hazırlayacaq olanlara öncədən müş olsun deyirəm. Və hər kəsin qarşıdan gələn Ramazan bayramı mübarək olsun. Allah tutduğunuz bütün orucları qəbul etsin inşallah. Allah neçə belə Ramazanlara çatdırsın bizləri. Və kanalıma hələ də abunə deyilsinizsə, abunə olub və zil səsini aktiv edin ki, paylaşdığım videolarda anında xəbərdar olun. Videolarımı bəyənibsinizsə, bəyənmə işarəsinə toxunub, like edin və videolarımı yaxınlarınızda paylaşın. İzlədiyiniz üçün təşəkkür edirəm. Gələn videolarda görüşmək ümidi ilə. Hələlik, sağ olun.